canavarlar bu dəfə Şəkidə təsərrüfatlara hücum etdi. Son dövrlərdə Dağətəyi kəndlərdə vəhşi heyvan hücumu artıb. Belə hücumlardan biri ötən gün Şəkinin aşağı Göynük kəndinin ərazisindəki Selbasan kəndində meydana gəlib. Kənd sakinləri canavar hücumlarının artmasından şikayətçidir. 2005-ci ildən bu tarixə qədər 39-cu baş heyvanımdır ki, vəhşi heyvan tərəfindən tələf olubdur. Şamaxıda baş verən zəlzələdən sonra yaradılan komissiya araşdırmaları davam etdirir. Hələlik 132 evin kəskin qəzalı vəziyyətdə olduğu müəyyənləşib. Qida Təhlükəsizliyi İnstitutu regionlarda təlimlərə başladı. Təlimin mahiyyəti, məqsədi odur ki, yəni yenilikləri, yeni trendləri onlara çatdıra bilək. İsmayıllı rayon icra hakimiyyətinin başçısı Xocalıdan olan məcburi köçkünlərlə görüşdü. Gətirdim ki, burada otlaq sahədir. Otlasınlar, axşam çağda aparım evə. Amma saat 2 idi gün orta. Gəldim baxmağa, gördüm hələ ölməmişdi. 2 günə bala verəsi heyvanını, yəni birinci bala, 4-cü yaşda olan düyəmi parçaladı burada. Son dövrlərdə Dağətəyi kəndlərdə vəhşi heyvan hücumu artıb. Belə hücumlardan biri ötən gün Şəkinin aşağı Göynük kəndinin ərazisindəki Selbasan kəndində meydana gəlib. Burada canavar sürüsü bir boğaz heyvana hücum edərək onu tələf ediblər. Parçalanan heyvan mənim birinci deyil, ikinci deyil, üçüncü, beşinci deyil. Düz 39-cu heyvanımdır ki, 2005-ci ildən bu tarixə qədər 39-cu baş heyvanımdır ki, vəhşi heyvan tərəfindən tələf olubdur. Yəni, bu saya atım var, hər il bala verir, hər il balasını yiyir. Sakinləri ən çox narahat edən məsələ isə həmin heyvanların quduz olmasıdır. Hər gün olur, demək olar, hər gün olur. İki il bundan qabaq şəxsən mənim üç başımı bir gündə yedilər. Bir gündə. Və gündəlik də kənddə belçədə 3 dənə, 4 dənə mal ofşi sovetdikdə yiyirlər, canavar yiyir. Biri çəkərli idi, bir dənə də bu il ata balası yiyib. Elə həyətdə həyətimi çəkək. Biz hazırda Şahin İbrahimovun təsərrüfatındayıq. Sahibkara hərçə bir ay öncə də vəhşi heyvanların hücumu nəticəsində böyük bir zərər dəyib. Gördüyünüz kimi bir baş inəyin qaburqaları sınıb və hal-hazırda bu kustar üsulu hazırlanmış qurğu nəticəsində heyvan ayaq üstə saxlanılır. Həmçinin onun kiçik balasının da quyruğunu qopardıb. Şahin İbrahimovun sözlərinə görə hadisə məhz bu tövlədə həyat yanı sahədə baş verib. Kənd sakinləri artan heyvan hücumlarına qarşı çarəsiz olduqlarını və yırtıcıların zərərsizləşdirilməsinə ehtiyac olduğunu bildirirlər. Yırtıcılara qarşı mübarizə aparılması qadağan olduğundan, əl-qolu bağlı olan təsərrüfatçılar səssizcə malqaralarının tələf olmasını izləməli olurlar. Mən xahiş edirəm, vəhşi heyvan sürülərinə, çaqqala, canavara qoyulan qadağalar aradan qaldırılsın, bu qadağa aradan götürülsün. Tək mən deyiləm, bu ağrını, bu acını, bu ziyanlığı yaşayan. Həmçinin məndən əlavə bu kəndin bütün nümayəndələri, bütün sakinləri hansı qapını açsan, hansı qapını döysən, hər il 1, 2, 3 baş mal qoyun mütləq və mütləq canavara vermiş olur. Canavarı çəkkalı atana mükafat verirdilər. İndi hər şeyi qadağan edirdilər, həm də cərimə edirlər. Parçalanmış heyvan qalıqlarını zərərsizləşdirmək və hər hansı yayıla biləcək xəstəliklərin qarşısını almaq məqsədi ilə Şəki Baytarlıq İdarəsinin əməkdaşları ərazidə profilaktik tədbirlər həyata keçirir. Ölmüş heyvan sümükləri və ərazi dərmanlanaraq dezinfeksiya edilir. Bu indi Dağətəyə kənddir. Bizə daimi vətəndaşlar müraciət edir ki, heyvanlarımızı canavar dağıdır, çaqqal dağıdır. Biz indi bu Dağətəyi zona olduğuna görə biz də dövlətimizdən xahiş edirək ki, bu heyvanlara qoyulan qadağıya biraz köməklik göstərsinlər ki, bu heyvanların tələf olmasına Ovçular İttifaqında da bir də köməklik göstərsinlər.
Qeyd edək ki, Azərbaycanda canavarların ovlanması qanun pozuntusu sayılır və İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə 1000-2000 manat məbləğində cərimə tətbiq edilir. Gülgəz Mustafayeva, Məmməd Məmmədov, İlkin Əlibəyov, Şəki. Şamaxıda baş verən zəlzələ nəticəsində rayon ərazisində 3000-ə yaxın ev və obyektə ziyan dəyməsi barədə Şamaxı rayon icra hakimiyyətinə müraciət daxil olub. Rayon icra hakimiyyətinin məlumatına əsasən, təkcə şəhər ərazisində 2043 evə ziyan dəyməsi barədə müraciət var. Daxil olan müraciət əsasında şəhər ərazisində 1954 evə baxış keçirilib. Komissiyanın rəyinə əsasən, bu günə qədər baxış keçirilən evlərin 132-si kəskin qəzalı, 526 evin bərpası mümkün vəziyyətdə, 727 evdə isə təmir işlərinə ehtiyac olduğu müəyyənləşib. Komissiyanın qərarına görə 569 evin vəziyyəti qənaətbəxş hesab edilib. Kəndlərdən isə komissiyaya 1000-ə yaxın evlə bağlı müraciət daxil olub. Hazırda həmin evlərə dəymiş ziyanla bağlı baxış keçirilir. Xatırladaq ki, fevralın 5-də Pirqulu stansiyasından 7 kilometr cənubda, Ağsu ərazisində 4.4 bal gücündə zəlzələ qeyd alınıb. Həmin zəlzələ episentrdə 5 bala yaxın, ətraf rayonlarda 4-3 bala qədər hiss olunub. Həmin gün Pirqulu stansiyasından 9 kilometr cənub-qərbdə İsmail ərazisində zəlzələ qeyd alınıb. Fevralın 9-da və 11-də Pirqulu stansiyasından 8 və 9 kilometr cənub-qərbdə və qərbdə yeraltı təkanlar baş verib. Qida Təhlükəsizliyi İnstitutunun əməkdaşları Şəkidə sahibkarlarla istehsal və iaşə müəssisələrində qida təhlükəsizliyi sisteminin idarə edilməsində beynəlxalq təcrübə və şəxsi gigiyena qaydaları mövzusunda təlim keçib. Təlimdə regionda fəaliyyət göstərən sahibkarlar iştirak edib. İnstitutun əməkdaşları iştirakçılara qida təhlükəsizliyi məfhumu, qida məhsullarının çirklənməsi, temperatur amili, sahə nəzarətçilərinin fəaliyyəti, məhsulların konservləşdirilməsi, şəxsi gigiyena qaydaları və istehsal obyektlərində sanitar gigiyena normaların qorunması mövzularında təlimatlandırıb. Təlimin mahiyyəti, məqsədi odur ki, yəni yenilikləri, yeni trendləri onlara çatdıra bilək. Biz onlara hər hansı bir yoxlamaya qədər prosesdə yanlarında olmaq istəyirik. Onlara öz konsultasiyalarımızı, öz təlimlərimizi, işlərin necə qurulmasını aşılayırıq ki, və onlar gələcəkdə hər hansı neqativ hallardan, hər hansı bir cərmələrdən, belə deyək ki, öz işlərini sığortalasınlar. İştirakçılara bildirilib ki, Şimal-Qərb zonası turistlərin ən çox ziyarət etdiyi bölgələrdəndir. Bu səbəbdən burada yerləşən restoranlar, otellər qida təhlükəsizliyinə daha ciddi şəkildə yanaşmalıdır. Sahibkarlar onları maraqlandıran sualları təlimçilərə unvanlayıblar. Bizim məqsədimiz də bu cür treyninglərdə olmağımız məqsədi də odur ki, yəni biz öz işlədiyimiz otellərdə, yəni restoranda, iaşə obyektlərində yəni bunu tətbiq eləməkdir. Təlim çox gözəl keçir. Mən deyə bilərəm ki, biz belə deyək, HACCP-nin çox təlimlərində olmuşuq, amma Qida Təhlükəsizliyi Agentliyinin həqiqətən də bu təlimlərdə bizim üçün çox şey bizə bəxş elədi, çox şey verdi. Yəni belə deyim, bilmədiyimiz tərəfləri də burdan öyrənmiş olduq. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutu bu cür təlimləri bütün regionlarda keçirməyi nəzərdə tutur. Təbii ki, biz silsilə formasında digər regionlarda da keçirilməsini düşünürük və biz özümüz sahibkarlara yaxın olmaq istəyirik və yerlərdə daha onların problemlərini görmək üçün rayonlara səfər edirik və bu digər rayonlarda da davamlı olaraq davam etdiriləcəkdir. Qeyd edək ki, bundan əvvəl Azərbaycan Qida Təhlükəsizliyi İnstitutu qida təhlükəsizliyi sahəsində fəaliyyət göstərən müştərilərin bilik və bacarıqlarının artırılması istiqamətində nəzəri və praktiki təlimlər keçirib. Pərvanə Mustafayeva, Səbuhi Sadiq, Təbriz Zəkəriyyəbəyli, Şəki. İsmayıllı rayon icra hakimiyyətinin başçısı Mirdamət Sadıqov Xocalıdan olan məcburi köçkünlərlə görüşüb. Rayon administrasiyası Xocalıdan olan məcburi köçkünlər və ictimaiyyət nümayəndələrinin qatıldığı tədbirdə faciə qurbanlarının xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Çıxış edənlər məcburi köçkünlər, şəhid ailələri və Qarabağ müharibəsi əlillərinin Prezident İlham Əliyevin hər tərəfli qayğısı ilə əhatə olunduğunu vurğulayıb. Onların mənzil məişət, məşğulluq, təhsil və sosial problemlərinin həlli istiqamətində atılan addımlardan bəhs edilib. Xocalı
müalicəsi və azərbaycanlılara qarşı törədilən etnik təmizləmə siyasətindən bəhs edilib. Bildirilib ki, son illər Azərbaycan hökuməti Xocalı faciəsi barədə həqiqətlərin dünya miqyasında tanınması və obyektiv qiymət alması istiqamətində ardıcıl tədbirlər həyata keçirir. Rayon icra hökuməti başçısı Mirdamət Sadıqov 3 nəfər gənc Xocalı köşkününün işlə təmin olunması barədə tapşırıq verib. Xocaldan olan məcburi köşkünlərə rayon icra hökuməti tərəfindən maddi yardım göstərilib. Yaşadıkları ərazidə problemlərinin həlli üçün konkret tədbirlərin görülməsi barədə icra strukturlarına tapşırıq verilib. Qeyd edək ki, hazırda İsmayıllıda 18 ailəni təmsil edən 54 nəfər Xocalı sakini məskunlaşıb. Faciənin 27-ci il dönümü ilə əlaqədar rayonda silsilə tədbirlər həyata keçirilir. Xocalı soyqırımı qurbanları anılır. Zaqatala rayon icra hakimiyyətinin başçısı Mübariz Əhmədzadə növbəti səyyar qəbul çərçivəsində mərkəzdən 25-30 kilometr aralıda yerləşən Mosul kəndində sakinlərlə görüşüb. Aparılan abadlıq quruculuq işlərindən bəhs edilib. Aqrar sektorun inkişafı ilə son illər fındıq bağlarının artırıldığı, baramaçılıq, gülçülük və tütünçülük sahəsində xeyli işlər görüldüyü vurğulanıb. 3228 nəfər əhalisi olan Mosul kəndində də yol infrastrukturu yaxşılaşdırılıb, uşaq bağçası əsaslı təmir edilib, içməli su ilə təminat əsində müəyyən addımlar atılıb. Əhalisi az saylı xalqlardan yayılan, İngiloylardan ibarət olan Mosulda əsas problemlərdən biri isə məktəb binasının yararsız vəziyyətdə olmasıdır. Kəndin müəyyən ərazilərində su ilə təminatı yaxşılaşdırmaq üçün yeni artezyan quyularına, elektrik dirəklərinin yenilənməsinə, o cümlədən yeni transformatorlara ehtiyac var. Sakinlərin fikir və təkliflərini diqqətlə dinləyən rayon rəhbəri həll istiqamətində aidiyyət qurumlara tapşırıqlarını verib. Bizim yol infrastrukturumuz düzəlibdir. Qazımız var, işığımız var. Deyək, indi cüzi məsələlər var. İnternet, telefon, kommunikasiya xətti nə qoşulmuş o mərkəzdən. İndi bizdə siz biraz o elektrik dirəklərinin dəyişdirilməsi, yeniləməsi, yəni o da biz məlumat vermişik. İşıq idarəsi, Azər işığına əlaqədar, o indi kabilləşmə getməklə əlaqədar, hamısı yerinə düşəcəkdir. Özüm köşkün olmaqla Dövlət Qaçqın Komunu işçisiyəm 20 ildir. Məcburi köşkünlərlə sıx əlaqədəyəm. İsmaili rayonda 915 ailə, İsmaili rayonda müvəqqəti qeydiyyatdadırlar. 753 ailə hal-hazırda İsmaili rayonda yaşayır. Qalan məcburi köşkünlərimizsə bəzi Bakı, Mingəçevir və Bərdə rayonlarında yaşayırlar. Qeydiyyatda bizdədirlər. Bunu da qeyd etmək istəyirəm ki, ölkə prezidenti, cənab prezidentimiz İlham Əliyev daimi məcburi köşkünlərin diqqət və qayğısı nəticəsində onların işarətləri yaxşılaşır. 100-dən yuxarı şəhərci salınıb, 300 minə yaxın məcburi köşkün gözəl şəraitlə təmin olunubdur. Qalan hissəsi dövlət proqramına uyğun olaraq evlə təmin olunacaqlar. Məcburi köşkünlər İsmaili rayonda məskunlaşdılar və onların fəaliyyəti kənd təsərrüfatı ilə məşğuldular. Dövlət qayğısı göstərilir. Rayona aid olan problemləri qanuna uyğun olaraq rayon icra hakimiyyətinin rəhbərliyi nümayəndəliklər tərəfindən birgə köməklik göstərilir. İsmaili rayonunda da həmin şəhərciklərdən 45 ailə üçün qəsəbə salınmış. Həmin qəsəbədə tibb məntəqəsi Ağdamın qeydiyyatındadır. Tibb məntəqəsi 96 şagirdlik orta məktəb tikilərək Ağdamın 30 ayrı məktəbi fəaliyyət göstərir və yüksək səviyyədə həmin məktəb fəaliyyət göstərilir. Dövlət Qaçqın Komun tərəfindən məcburi köşkünlərimizə elektrik naqilləri köməklik göstərilir, harada problemlər yaranır, su nasosları verilir və 2018-ci ilin iyun ayının 1-də təbii fəlakət nəticəsində Diyarlı kəndində müvəqqəti məskunlaşan Şuşa rayon köşkünün məskunlaşdığı mədəniyyət evinin dam örtüyü tam yararsız hala düşmüşdü. Yaşadığı otaqları yararsız haldaydır. 2018-ci ildə Dövlət Qaçqın Komun tərəfindən həmin binanın 400 kvadrat dam örtüyü təmin olunmuş. 5 otaq isə yüksək səviyyədə təmin olunanlar Şuşa rayonun məcburi köşkünün istifadəsində yenidən verilmişdir. Aşağı Zədnəvə adlanan
ferma binasında, Ağdam rayon kökünün yaşadığı ferma binasında elektrik dayağından yanarak yaşadığı bina yarasız hala düşmüştür. Yeniden Dövlət Qaçınkoma müraciət olundu ve onun dam örtükleri döşemesi yüksek səviyyədə təmin olunaraq onların istifadəsinə verilmişdir. Məcburi köçkünlərin düz yaşayış yerləri bir o qədər də yararlı deyil. Fermalarda, əmlak payında olan binalarda yaşayırlar və özləri üçün sığınacaqlar yaratmışlar. Yəqin ki, dövlət proqramına uyğun olaraq İsmail rayonunda nəzərə alınacaqdır, onların da şəraitə yaxşılaşdırılsın. Biz daimə məcburi köçkünlərlə sıx əlaqədəyik. Onlar üçün məcburi köçkün vəsiqələridir, arayışlardır və rayonda yaranmış problemləri aradan qaldırılması üçün bu orqandır, icra nümayəndələrdir, idarə müdiriyyətləridir. Daimə birgə onlarla əlaqə saxlayırıq. İmkan daxilində məcburi köçkünlərə qanun çərçivəsində olan köməkliklər göstərilir. İsmailli rayonunda biz daimi sıx əlaqədəyik. Dövlətin daimi seçkilərində yüksək səviyyədə iştirak edirik. Cənab prezidentimizi, köçkünlərimiz dəstəkləyir. Cənab prezidentin tapşırıqları verilən sərəncamlar qanuna uyğun olaraq İsmailli rayonunda da icra olunur. Məsələn, müəyyən köçkünlərimizin qazla əlaqəli yaranmış müəyyən hissələri var, qazla təmin olunubdu. Kompakt məskunlaşan müəyyən yerlərdə qaz çəkilməyə ehtiyacı var. Yəqin ki, Azərqaz bizim müraciətimizi nəzərə alar, məcburi köçkünlərin sıx kompakt məskunlaşdıqları yerlə qazla təmin olunmasını xahiş edirəm. Bu fürsətdən istifadə edib, işıq qaydasındadır daimi, su normalıdır, məcburi köçkünlərə daimi İsmaili rayon icra hakimiyyəti tərəfindən birgə görüşlər keçirilir, qəbullarda olurlar və bizim iştirakimizlə yaranmış problemləri rayon icra hakimiyyətindən xahiş edirik. İmkan daxilində onlara köməklik göstərilir. Qarşıdan Xocalının soyqırımı gəlir, 27 ili tamam olur. Xocalı soyqırımı hamımıza təsir edir. Mən özüm köçkün olmaqla, döyüşçü olmaqla heç vaxt o günləri yaddan çıxarmıram. Hər il soyqırımı vaxta 5 gün, 6 gün qalmış rayon rəhbərliyi Xocalı rayon köçkünlərini dəvət edir. Rayon rəhbərləri, müdiriyyətlər, polis, o məhkəmə hamısı birgə görüş keçiririk. Xocalı ilə əlaqəli köçkünlərinə onlara başsağlıqları verilir. Xocalı soyqırımda Ümumiyyətlə Azərbaycan Respublikasının işğal olunmuş torpaqlarında şəhid olan şəhidlərimizə Allah rəhmət eləsin, Allah səbir versin. Biz arzu edirik ki, o torpaqlarımız yaxın müddətdə qaytarılacaq. Cənab prezidentimizin siyasəti nəticəsində çalışır və demək olar ki, bir çox ölkələr bizi tərəfimizdədir. Baxmayar ki, yəni bu ifadəmə görə mən üzr istəyirəm, o dığalar heç vaxt o bizim torpaqlarımızı zəbt edib qalmayacaq orada. İnşallah o günlər gözləyirik. Xocalının soyqırımı günü köçkünlərimiz hamısı iştirak edir. Xocalı rayonundan 16 ailə, 53 nəfər məskunlaşıb İsmaili rayonunda. Onlardan şəhid bacıları var, şəhid anası var. Rayon rəhbərliyinin daimi diqqət qayğısı nəticəsində görüşürlər. İsmaili rayonunda 300-dən yuxarı Laçın rayon köçkünləri məskunlaşıb. 187 nəfər Ağdam rayon köçkünləridir. 101 ailə Şuşa rayon köçkünüdür. Demək olar ki, Qubadlıdan köçkünümüz yoxdur. Zəngilandan bir ailəmiz var. Tərtər Ağdərə rayon köçkünlərimiz var. Kəlbəcərdən köçkünlərimiz var. Yəni, daim onlar özləri təsərrüfatla, çalışmaqla özlərini saxlayırlar. Baxmayaraq ki, dövlət qayğısı olsa da onu biz gözləməli deyilik. Məcburi köçkünlər o evladları oxunu, ailə qururlar, onlara şərait yaradırlar.
Çünki biz dövlət qayğısının hamısını dövlətdən tələb etməklə bu gün dövlətin ona heç imkanı da çatmaz. Amma baxmayaraq ki, heç bir dünyada qaçqın və məcburi köçkünlərə belə qayğı göstərilməyibdir. Yəni o varis nümunədir ki, qəsəbələr salınır, şəhərciklər salınır, işlə təmin olunurlar. Rayon rəhbərlikdən lazım olanda xahiş edirik, imkanı olmayanlar işlə təmin olunmasında köməklikləri dəyir. Köçkünlərimiz bütün problemləri yaşadığımız rayonun ərazisində olur. Qalan iki problemimiz isə köçkün rayonlarının öz üzərinə düşür. Yemək xərci köçkün rayonları tərəfindən ödənilir və bir də məcburi köçkünün vəzifəsi almaq üçün köçkün rayonu icra hakimiyyətlərinə müraciət edirlər, orada sənədlər təqdim olduqda dövlət komitəsinə heç bir problem yaranmadan məcburi köçkünlər qaydasına uyğun olaraq məcburi köçkün vəzifəsi ilə təmin olunurlar. İsmaili rayonunda məskunlaşan məcburi köçkünlərimiz tiblə qısa da olsa bir arayış verim. Hər biri hər il qeydiyyatdan o analizlərdir, həkim tip müayinəsindən qeydiyyatdan keçirlər. Məcbur köçkünlərimiz də o kampaniyada iştirak edirlər. Heç bir rüsum ödəmədən köçkünlərimiz dəvət olunur mərkəzi xəstəxanaya və başda baş həkim olmaqla hər bir həkimimiz onların qayğısını diqqətlə izləyir. Yaranmış problemləri bəzilərinə imkan daxilində dərmanla da təmin olunurlar. Məcburi köçkünlərin kompakt yaşadığı Qoşakənd, Tubukənd, Gənzə kəndində bu yaxında cənab prezidentimiz onların yolla əlaqəli böyük bir sərəncam imzaladı. Orada demək olar ki, yaşayanın demək olar ki, 80-70% Qoşakənddə qaçqın və məcburi köçkünlərimizdir. Bu biz köçkünləri daha da sevindirdi. Çünki yol gözəl bir çəkilişi, asfaltı olduqdan sonra hər bir şərait demək olar ki, xeylaq köməklik göstərilir. Ora Kəlbənd, Pirdinar yaşayış məntəqəsi, Kirk, orada məskunlaşan 116 ailə məcburi köçkünümüz məskunlaşıb. Həmin yolda cənab prezidentin sərəncamımızın əsasında orada yolla asfalt çəkildi, gözəl şəraiti quruldu onların yollarında. Sonra yenidən orada su artsan quyuları vurularaq məcburi köçkünlərin istifadəsinə verildi. Məcburi köçkünlərimiz əsasən kənd təsərrüfatı ilə məşğul olurlar. Biz məcburi köçkünlərə bələdiyyə torpaqlarından istifadə etmək üçün qismən də olsa torpaqla təmin olunurlar. Ancaq məcburi köçkünlərimizin əkin sahəsindən subsidiya deyilən güzəşli pulu ala bilmirlər. Yəni belə çıxır ki, ya maliyyə ya kənd təsərrüfatı göstəriş verməlidir. 11 ay müddətinə müqavilə bağlanmalıdır bələdiyyə ilə. Əvvəllər bağlanırdı və o 40 manat, 80 manatı məcburi köçkünlərimizlə ondan bəhrələnirdi. Son müddət məcburi köçkünlərimiz tamamilə həmin subsidiyadan kənarda qalmış. İstiqamətini də verən yoxdur ki, həqiqətən biz hara müraciət edirik, olunur müraciətlərimiz kənd təsərrüfatına. Maliyyə Nazirinə səfir etmişsək, İsmail Rayon Kənd Təsərrüfatı İdarəsi. Amma ona baxmayaraq məcburi köçkünlərimiz həmən o subsidiyadan bəhrələnə bilmirlər. Yaxşı olardı, mən fürsətdən istifadə edib adiyyəti nazirliklərdən xahiş edirəm. Məcburi köçkünlərimizin həkim piçinlə məşğul olurlar. O substitusiyanın verilməsi üçün biz köçkünlərdən nəzərə alsınlar, qanuna nisbətən yumşaqlıq yaransın ki, o köçkünlərimiz də ondan istifadə edə bilsinlər. Məcburi köçkünlərimizin mən deyərdim ki, nisbətən kənd təsərrüfatına təkrar deyirəm, bunu məşğuldurlar. Yəni, özləri çalışırlar, biz aciz köçkün deyilik. İmkanımız daxilində ailələrimizi saxlamaq üçün yüksək səviyyədə kənd təsərrüfatı, malqara ilə məşğulub. Əgər problemlərimiz yaranarsa, ciddi problemimiz yaranarsa, tərəfimizdən dövlət, Azərbaycan Respublikasının qaçqınları və məcburi köçkünlərin işləri ilə dövlət komitəsinə müraciət edirik. Cənab sədrimiz Rövşən müəllim və müavinləri rəsmiyyə müraciət etdikdə imkan daxilində qanuna uyğun olaraq
komitəmiz yüksək səviyyədə çalışır ki, məcburi köçkünlərin problemləri aradan qaldırılsın. İsmailli rayonunda biz yaşayırıq, dövlət qayğısını görürük, heç bir problem çalışır ki, yaranmasın. Yerli sakinlərlə daimi sıx əlaqədəyik, mehriban yaşayırıq. Məcburi köçkünlərimizin İsmailli rayonuna köçkün olmamıza baxmayaraq, qız alırlar, qız verirlər, qohumluq yaradırlar. Bu baxımında biz ona görə də çox mehriban yaşayırıq İsmailli rayonunda. Rayon rəhbərliyi də daimi bizdən soruşur problemləri aradan qaldırmaq üçün. Mən İsmailli rayon rəhbərliklərinə, müdiriyyətlərə öz təşəkkürümü bildirirəm. Ona görə bildirirəm ki, imkan daxilində məcburi köçkünləri ildə bir dəfə, iki dəfə 200-300 ailənin birgə qəbul edir, görüşlər keçirilir və onlara imkan daxilində müdiriyyətlərə tapşırıqlar verilir, qanuna uyğun olaraq köməklik göstərilir. Məcburi köçkünlərin bir arzusu var, baxmayaraq ki, dövlət qayğısı var, yaşayış şəraitimizi gözəlləşdirilir get-gedə, çalışır ki, hamısı gözəl yaşasın. Ancaq məcburi köçkünlərimizin daim ürəyində o torpaqlarımız, niskilli, o dığaların oradan çıxarılması arzulayırıq. İnşallah sıx, cənab prezidentimizlə sıx birgə çalışıb, cənab prezidentin fərmanını gözləyirik. Biz döyüşməyə, biz köçkünlər çalışırıq, çünki bizim torpaqlarımızdır, biz öndə getməliyik. Və Dövlət Qaçqınkomun bir nümayəndəsi kimi mən köçkünlərlə sıx təmasdayam, sıx əlaqədəyəm. Çalışıram ki, rayonda və komitəyə aid olan köçkünlərimizin problemləri qanuna uyğun olaraq onların müraciətlərini yerinə yetirək və bir də söz verirəm ki, bir köçkün kimi, komitənin içisi kimi köçkünlərlə sıx təmasda olacaq. 2019-cu ildə keçirilməsi nəzərdə tutulan bəzi imtahan günlərində dəyişiklik edilib. Dövlət İmtahan Mərkəzinin məlumatına əsasən, ali təhsil müəssisələrinə 1 və 4-cü ixtisas qrupları üzrə 1-ci qəbul imtahanı mayın 12-sində, 2-ci və 3-cü ixtisas qrupları üzrə mayın 19-unda keçiriləcək. 1-ci və 4-cü ixtisas qrupları üzrə 2-ci imtahan isə iyunun 23-ünə planlaşdırılır. Əvvəlki illərin məzunları üçün ümumi 9 illik orta təhsil bazasında kolleclərə qəbul imtahanının 2-ci mərhələsi 30 iyunda keçiriləcək. Dövlət qulluğuna qəbul olmaq üçün iyunun 23-ündə keçirilməsi nəzərdə tutulan imtahan isə iyunun 30-una təxirə salınıb. Digər imtahanların tarixləri olduğu kimi qalır. Sabah şimal-qərb bölgəsində müşahidə olunacaq hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin məlumatına görə, rayonlarda fevralın 22-sində hava əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 1-6 dərəcə şaxta, gündüz 3-7 dərəcə isti təşkil edəcək.